Ötən gün axşam saatlarından yağmağa başlayan yağış gecə boyu davam etdi ki, nəticədə Bakı da daxil olmaqla bölgələrdə ciddi fəsadlar yaratdı. Əsən külək bir neçə ərazidə dirəklərin aşmasına səbəb oldu. Sinoptiklər bizi qarşıda leysanın gözlədiyini proqnozlaşdırırlar. Baş dövlət yol polisi idarəsi isə yağışlı hava şəraiti ilə bağlı sürücülərə xəbərdarlıq edib. Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən, hazırda ölkə ərazisində müşahidə olunan küləkli yağışlı hava şəraitinin mayın 9-una dək davam edəcəyi gözlənilir. Baş dövlət yol polis idarəsi verilən xəbərdarlıqla əlaqədar avtomobil yollarında yarana biləcək qəzaların qarşısının alınması üçün hərəkət iştirakçılarına müraciət edərək onlardan yola çıxarkən diqqətli olmağı, yol hərəkəti qaydalarına riayət etməyi xahiş edirik. Yağışlı havalarda nəqliyyat vasitələrinin sürüşmə ehtimalı yüksək olduğundan sürücülər sürət həddini minimuma endirməli, kifayət qədər ara məsafəsi saxlamalı, nəqliyyat vasitələrinin texniki sazlığına nəzarət etməlidirlər. Küləkli hava şəraitində hərəkətin çətin və təhlükəli olduğunu unutmamalı, qoşqulu, tentli, uzun ölçülü yük avtomobillərinin sahibləri və sürücüləri daşıdıqları yükün qablaşdırılmasına diqqət yetirməlidirlər. Piyadalardan da ehtiyatlı olmağı, avtomobil yoluna çıxmamaq, yolları onlar üçün ayrılan piyada keçidlərdən keçməyi xahiş edirik.